Selamünaleyküm. Benim bir dostumla danış. Ay bana sen akşamı xeyir. Ne var ne yok? Necəsiz? Şükür Allah'a. Allah'ın böyüğünə qurban olun. Sizdə nə var nə yox? Hə. Çox sağ olun, çox sağ olun. Əlinizdən öpürəm, üzünüzdən öpürəm. Allah şirinə rəhmət eləsin. Qəni qəni. Hə, Allah rəhmət eləsin. Göndərə sağ olsun. Naxçıvan əhli yaxşı kişilərdir. Yaxşı kişilərdir. Can sağlığı, can sağlığı, can sağlığı. Könlü xoşluğu. Niyə gəlmişsiniz biz tərəflərə? Görüşərik inşallah. Öpürəm sizə. Öpürəm, öpürəm. Alo. Hə, sağ ol, Həsən. Mən buradayım, indi gəldim. Olur, sağ ol, sağ ol, sağ ol.